heç nə. Mən atdığım atımı mənim həyat yoldaşım başını qoyur. O atdığım atımı mən də qoyuram. Bir qadın ki, bir qadın ki, ailəsinə fərq eləmir. Heç heələ bir ailə qurmamışam. Mən əgər atamın qardaşımın başını üzəy edib bu yaşa gəlib çıxmışamsa, mən məhəllə qurmağa da layiq olan qız olmuşam. Yəni belə deyim də YouTube-da nə görmüsən? Mən necə geyimdə çıxış eləmişəm? Balatqadanmı deyim, restoranmı deyim, nə və yaxda oxudum. Ha dostlar sağ olsun da Krista da oturub oxumuşam. Ona tənqid elədilər. Səbəblə də ki, hörmətsizlik eləyib. Bəs mən mini yubqa geyinsəydim, diktobanla, nə bilməyəm. Demirəm, ə mini yubqa giyinən nafisi. Yo, prosta o məndə yoxdur axı. Mən asası geyinsəydim, deməycəm, mənə alırsan, əhsən. Əhsən ki, o gün sən dol oxuyub tutsaqları yad elirdim, bu gün də özü və açıp buraxmışam. O mənim qanımda yoxdur. Heç mən Üzür istemiş. Kız vaxtından mən elə